Avropa Şurasının Parlament Assambleyasının Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçisi İslandiyalı deputat Torhild Dursunla bu həftə Azərbaycana gələ bilməyəcək. Buna səbəb ölkə hakimiyyəti bayramla əlaqədar səfəri əlverişsiz hesab edib. Hakimiyyət və vətəndaş cəmiyyəti ilə siyasi məhbuslar məsələsinin müzakirəsi üçün Azərbaycana səfərimin təxirə salınmasından məyus oldum. Hakimiyyət bayramla əlaqədar həmin günlərin əlverişsiz olduğunu bildirdi. Sentyabr gözləyəcək, deyə iyunun 4-də o Twitter hesabında yazıb. 2019-cu ilin yanvarın 22-sində Avropa Şurası Parlament Assambleyasının Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçi təyin edilmiş İslandiyadan olan deputat Torhild Dursunla siyasi məhbuslarla bağlı ilkin memorandumu hazırlayaraq Avropa Şurası Parlament Assambleyası İnsan Hüquqları və Hüquq Komitəsinə təqdim edib. Anar Məmmədov qərarla razılaşmır. Bakı Apellyasiya Məhkəməsi kriminal.az saytının baş redaktoru Anar Məmmədov barəsində 1-ci instansiya məhkəməsinin hökmünü qüvvədə saxlayıb. Baş redaktor bildirib ki, o Apellyasiya Məhkəməsinin qərarı ilə razılaşmır və Azərbaycan Ali Məhkəməsinə kassasiya şikayəti verəcək. 2019-cu il martın 18-də Bakı Ağır Cinayətlər Məhkəməsi kriminal.az saytının baş redaktoru Anar Məmmədova 5 il 6 ay şərti cəza verib. Ermənistanın baş naziri Nikol Paşinyan maraqlı açıqlama verib. Ermənistan kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, o, Qarabağdakı qondarma rejim rəhbərliyinin buna qədər münaqişə ilə bağlı əsas sənədlərdən xəbərsiz olduğunu deyib. Mənə qədər Qarabağ erməniləri danışıqların məğzi barədə ümumiyyətlə xəbərsiz idilər. Onlardan danışıqlar barədə 5 dəfə soruşmuşdum. Onlar xəbərsiz idilər. Paşinyan danışıqlar barədə bütün sənədləri separatçı rejimin rəhbərliyinə təqdim etdiyini deyib. Prezident İlham Əliyev Müdafiə Naziri Zakir Həsənovun şöhrət ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Azərbaycan Respublikası Silahlı Qüvvələrinin döyüş qabiliyyətinin artırılmasında xidmətlərinə görə Zakir Əsgəroğlu Həsənov şöhrət ordeni ilə təltif edilib. Azərbaycan Xarici İşlər Nazirliyi ilə növbəti görüşün keçirilməsi ilə bağlı substantiv işlər aparılır. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova ənənəvi olaraq keçirdiyi brifinqdə deyib. Onun sözlərinə görə, ötən ilin sonunda Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Bakıya səfər edib. Azərbaycanın Xarici Siyasət İdarəsinin rəhbəri Elmar Məmmədyarov 5 və 14 aprel tarixlərində Moskvada olub. Bizim diplomatlar işgüzar səviyyədə əlaqələr saxlayırlar. Rusiya Xarici İşlər Nazirləri səviyyəsində görüşlərin mütəmadi olaraq keçirilməsinin tərəfdarıdır. Rusiya Xarici İşlər Nazirliyi nümayəndəsi qeyd edib ki, ölkələr arasında müxtəlif səviyyədə və formatda intensiv siyasi dialoq mövcuddur.